qəhrəmanlar can verir yurdu yaşatmaq üçün. 25 yanvar 1993-cü ildə Şamaxının Ovculu kəndində dünyaya gözlərini açan baş leytenant Mikayılov Ramiq Namiqovlu 2-ci Qarabağ savaşı zamanı yurdu yaşatmaq üçün can verən qəhrəmanlarımızdandır. Onun vətənə əmanət oğlu, Ağa Səid Mikayılovun atası haqqında fikirləri hər kəsi kövrəldib. Yaşı az olsa da, ürəyi atasının vətən sevgisi qədər böyük olan bu balaca balamızın sözləri hər kəsin qəlbinə yol tapıb. İşdən gələndə yorğun arğın da olsa mənimlə oynayardı. Allah o qədər yaxşı qəlb qoymuşdu atama. Atam bir ömür pislik etməyib. İstədiyim zaman mənim üçün oyuncaq alıb. Hər şey mənim üçün alıb. Onun bir oyuncağı var idi. Onu yadigar saxlamışam. Bir ömürdə olsa mən atamla fəxr edərəm. Amma biraz atadan incimişəm. Mənim körpə vaxtımda niyə getdi axı? Böyüsəydim gedərdi. Şəhid Ramiq Mikayılov Xocavənd uğrunda gedən döyüşlər zamanı 30 oktyabr tarixində əsgər yoldaşlarını qoruyarkən şəhidlik zirvəsinə yüksəlmişdir.